Ölkəmizdə tuğyan edən qızılcanın fiziki təsiri barədə izləyicilərimizi kifayət qədər məlumatlandırmışıq. Bəs bu xəstəliyin nevroloji aspektlərdə necə fəsadları varmı? Sualımıza uşaq nevroloqu Təranə Həşimova cavab verir. Bu bildiyimiz kimi infeksiyon xəstəlikdir. Təbii ki, sinir sisteminə iz buraxmadan keçmir. Körpə uşaqlarda yuxu pozuntusu, narahatçılıq, qidadan imtina bu kimi problemlər yaradır. Böyük yaşlı uşaqlarda isə əsasən aqressivlik, yenə də sinir sisteminin yuxu pozuntusu kimi bir uzə verən bir geniş simptomatikalar olur və eyni zamanda ən ağır problemlərdən biri uşaqlarda beyin toxmasına təsir göstərməklə qıcolma tutmalarının olması və eyni zamanda əgər daha ağır bir vüsət alarsa, yəni uşaq vaxtında müalicə olunmazsa, vaxtında həkimə müraciət etməzsə, peyvənddən yayınarsa, daha ağır problemlər hətta qızılca ensefalitinə qədər gətirib çıxara bilər. Həkim eyni zamanda bildirir ki, xroniki nevroloji xəstəlikləri olan uşaqların valideynləri daha diqqətli olmalıdır. Və anamnezində hər hansı bir nevroloji problemi olan uşaqlar, xüsusən də nevroloji ağır xəstəliklə əziyyət çəkən uşaqlar, hansı ki uşaq serebral aflicidir, epilepsiya kimi xəstəliyi keçirən uşaqlar və digər nevroloji simptomatika ilə böyüyən uşaqlar, təbii ki, bütün infeksiyalar kimi qızılca infeksiyasında təsiri bilavasitə beynə təsir göstərməklə ağır fəsadlar verə bilər. Bu kimi uşaqlar risk faktorlarına aiddirlər. Bəs uşaqlarımızı qızılcadan necə qoruyaq? Nevroloqun bu yöndə tövsiyələrini də dinləyək. Birinci növbədə ətraf mühitdə olan, deməli, ətrafda olan deyək ki, xəstə uşaqlarla təmas olmamalıdır. Əgər tutaq ki, uşaq məktəbə gedirsə, məktəbdə belə bir xəstəlik aşkarlanıbsa, o uşağı mütləq şəkildə məktəbdən, dərsdən saxlamaq lazımdır və kolleksiyaya buraxmamaq və əgər artıq uşaq buna yoluxubsa, vaxtında həkimə müraciət etmək, qidalanmasına fikir vermək, gigiyenik qaydalara fikir vermək və əgər məsləhət görülərsə, təbii ki, pediatrlar tərəfindən mütləq şəkildə uşaqlar peyvənd olunmalıdır. Xatırladaq ki, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi də valideynlərə uşaqları qızılca peyvəndə etdirməklə bağlı fəal olmağa çağırır.